Bu yığılanlar belə bir böhranla mübarizə aparmağa kifayət eləmir. İsmud, sən xəzinədar olaraq vəsait toplamağın yollarını tapmalısan. Bunun üçün həmişə ən yaxşı üsul cəmaatdan alınan vergilərin artırılması olub. Yox, məncə bu üsul yoxsulları sıxıntıda qoyar. Əgər kimsə vergini ödəyə bilməsə bəs onda necə? Mənə elə gəlir ki, vəsait toplamaq üçün daha yaxşı üsullar olmalıdır. Salam olsun cənab Yüzərsifə. Allahın salamı olsun sənə. Burada nə edirsən? Allahın salamı olsun Pentu və İsmuta. Salam olsun Binarusa. Cənab, dünən Horenhob Alixmahu ilə görüşməyə üçün məbədə getmişdi. Aralarında nə baş verdiyini bilmədim. Mən Horenhobdan o qədər də nigaran deyiləm. O, qüdrət həvəsində ola bilər, amma Amonhotepə xəyanət eləməz. O, belə asanlıqla aldanmaz. Bugün Alixmahu Tiyə xanımla görüşə getmişdi. Ondan sizin əleyhinizə tədbir görməyini istəyib. Sən özün onları gördün? Yox, Tiyə xanımın xidmətçisi xəbər verdi. Bir saat əvvəl isə Tiyə xanım Amonhotepin görüşünə getdi. Şübhəsiz ki, hədəfi Alixmahunun istəklərini həyata keçirməkdir. Hər şey ola bilər. Amma bu hadisəyə görə çox narahat olmayın. Mənlə Apupisin macərası yadınızdadır. Hamısı məbədin fitnəsi idi. Amun məbədi kahinlərinin öz məqsədlərinə çatmaqları üçün heç bir işdən çəkinməyəcəklərini bilirəm. Amma mənim də qadir Allahım var və mən özümü ona tapşırıram. Düzdür, onlara da haqq qazandırıram. Çünki Amun məbədinin kahinləri özlərini təhlükədə görürlər və mövqelərini saxlamaq üçün çalışırlar. Lakin bu mübarizədə mən və Allahımın qalib gələcəyinə heç şübhə eləmirəm. Misirin hökmüdarı cənab Amonhotep hikmətli Yüzərsifi hüzuruna çağırır. Lap yaxşı, indi gəlirəm. Düzdür, Tiyə xanım öz siyasətini yeritmək üçün çox çalışır. Amma narahat olmağa heç bir əsas yoxdur. Bugün Nimfer kəptanı gördüm. O hələ də ədavətini saxlayıb. Cənab Yüzərsif barəsində nə isə danışırdı. Bəli. Deyirdi ki, intiqam almaq üçün fürsət axtarır. Ninfer kəftanın təhlükəli adam olduğunu bilirəm, amma mənə elə gəlir ki, narahat olmağa dəyməz. Cənab Yüzərsiv hüzurunuza gəlmək üçün icazə istəyir. Salam olsun hökümdara və xanımına. Salam olsun hikmətli Yüzərsifə. Xoş gəlmisən Yüzərsif. O qədər məşğulsan ki, bizi tamam unutmusan. Vəzifəmə əməl eləməklə məşğulam. Məni çağırdığınızı söylədilər. Mən də hüzurunuza gəldim. Bu bir neçə son gündə gördüyünüz işlər barədə xəbərdar olmaq istəyirdim. Cənab hökümdar, hələ elə də bir iş görülməyib. Bu barədə ətraflı məlumat toplamamış, işə başlamaq faydasızdır. Məsələn, Misir əhalisinin dəqiq sayını, neçə nəfərin kişi və qadın, neçə nəfərin uşaq olduğunu bilməliyik. Neçə nəfərin şəhər sakini, neçəsinin əkinçi olduğunu bilməliyik. Bilməliyik ki, əkin üçün nə qədər ərazimiz var və hansı məntəqədədir. Yalnız bu halda tədbirlərə başlaya bilərik. Yararlı torpaqlarımız təkcə Nilin ətrafındadır. Məncə bunları müəyyən eləmək çətin iş deyil. Mən suyu olan hər bir torpağın əkin üçün yararlı olduğunu düşünürəm. Həmin 7 il bolluqda nəinki Nilin suyu artacaq, hətta Allahın izni ilə yağış Misirin bütün yerlərini su ilə doyuracaq. Sənin bu yeganə olan Allahın nələr eləmir? Misirin hər yerinə 7 il yağış yağacaq. Onda bütün Misir torpaqlarını əkib becərmək olar. Gərək bütün əkinçilərə elan eləyək ki, bacardıqları qədər taxıl əksinlər. Qoy bilsinlər ki, Misir hökuməti taxılı münasib qiymətə onlardan alacaq.
Bəs buğda almaq üçün bu qədər sərmayəni hardan alacağıq? Birincisi vergiləri toplamaqla, ikincisi isə buğdanı torpaqların qiymətinə almaqla. Belə ki, hər kəs hökumətə təhvil verdiyi buğdanın müqabilində işlədiyi torpaqların sahibi olacaqlar. Tarix boyu bu torpaqlar Misir hökmdarlarının iqtidarını qoruyub və himayə eləyib. Onları başqalarına necə bağışlayaq? Torpağı onlara bağışlamaqla Misir hökuməti asanlıqla ziyana uğraya bilər. Əvəzində siz Amun məbədinin bütün sərvət və əmlakına sahib olacaqsınız. 3000 ildir ki, Amunun malını kahinlərdən almaq mümkün olmayıb. Siz necə alacaqsınız? Biz heç kimdən zorla bir şey almayacağıq. Onlar öz xoşları ilə verəcəklər. Mən hələ öz sualımın cavabını almamışam. Torpaqları bağışlamaqla Misir hökuməti məyər zəifləməyəcək? Bu çox sadədir. Biz heç kimə pulsuz buğda verməyəcəyik. Nə kahinlərə, nə də varlılara. Ya gərək öz pullarını, sərvətlərini verələr, ya da torpaq və mülklərini. Bax, bu yolla əkinçilərə bağışladığımız torpaqları yenidən 2 qat ələ gətirəcəyik. Əgər varlılar və kahinlər özləri buğda ehtiyatı yığsalar, bizdən buğda almağa ehtiyacları olmaz. Sizi inandırıram ki, Misir hökumətindən başqa heç kimin buğda ehtiyatı saxlamağa qüdrəti çatmayacaq. Bəs səncə sərmayə toplamaq üçün başqa bir yol yoxdur? Var, əlbəttə. Əgər icazə versəz, istəyirəm bir fürsət tapıb cəmaatla danışım. Sizcə cəmaatdan kömək istəsəz, razılaşarlar? Mən kömək edəcəklərinə inanıram. Bir də eşitmişəm ki, məbədin baş yuxu yozanının cəsədini Nildən çıxarıblar. Yəni boğulub? Yox, əminəm ki, onu öldürüb Nilə atıblar. Yəni onu kahinlər öldürüb? Cənab, məncə məbədin kahinləri onu Yüzərsifin yuxu yozumunu təsdiqlədiyi üçün cəzalandırıb. Zənnimcə, mən onun qatilini tanıyıram. Alixmahu kahinlərdən bu cür iş üçün istifadə eləmir. Bu kahinlər özbaşınalıq və cinayətlərini son həddə çatdırıblar. Bu barədə bir şey düşünmək lazımdır. İşə bir bax, cəmaat bir kafirin oyuncağına çevrilib. Məlum deyil ki, hökmdarın bir yuxusunu yozmaqla bu kafir Misir cəmaatının başına nə oyunlar gətirəcək? Salam olsun Misirlərə. Salam olsun Yüzərsifə. Salam olsun Yüzərsifə. Salam olsun hikmət sahibi Yüzərsifə. Salam olsun hikmətli Yüzərsifə. Salam olsun Yüzərsifə. Salam olsun bizim əzizimə. Salam olsun hikmətli Yüzərsifə. Misirin Allahının adıyla, Misir və Misir cəmaatını yaradan Allahın adıyla, mənim dəvətimi belə əzəmətli huzurunuzla qəbul etdiyiniz üçün təşəkkür eləyirəm. Sizi dəvət eləməkdə məqsədim sizdən kömək istəməyimdir. Biz 7 il qıtlığa görə birlikdə çarə tapmalıyıq. Əgər siz cəmaatın köməyi olmasa, biz qətiyyən bu qıtlığın qarşısını ala bilmərik. Mən sizə bütün həqiqətləri açıq demək istəyirəm. Qərarı özünüz verin. Şübhəsiz ki, biz buğda ehtiyatı toplamalıyıq. Əgər mən sizə ehtiyacınızdan artıq qalan buğdanı pulsuz olaraq hökumətin ixtiyarında qoymağınızı istəsəm, razı olarsınız? Əlbəttə ki, yox, verməyəcəyik. Ne üçün öz əlimizin zəhmətini hökumətin ixtiyarında qoymalıyıq? Mən heç kimə bir ovuc belə buğda verməyəcəyəm. Əgər sən kiməsə pulsuz buğda versəydin, bizim kimi kasıb olardın. Belə varlı yox.
Aydındır ki, hökumət sizdən buğdanı dinar və dibinlə almalıdır. Hərçənd o qədər pulu yoxdur. Ya da ki, torpaqlarını verməlidir. Lap yaxşı. Biz lazım olan buğdanın bir hissəsini torpaqları paylamaqla əldə edə bilərik. Bəs buğda ehtiyatı saxlamaq üçün olan ambarları hansı sərmayə ilə düzəldə bilərik? İşçi və fəhlələrin maaşını hardan təmin eləyək? Deyin görək, bəs öz torpaqlarında işləyən əkinçilərdən hansı pulla buğdanı əldə edə bilərik? Yaxşı, sən de. Bəlkə cəmaata deyəsiz hökumətin nəyə görə ehtiyat buğdası yoxdur? Çünki Misir hökuməti bir gün onu qarşıda böyük bir qıtlığın gözlədiyini təsəvvürünə belə gətirmirdi ki, bunun qarşısını almaq üçün sərmayə toplasın. Şübhəsiz, bu vəziyyətdə qarşılıqlı yardım və əməkdaşlıqdan başqa çıxış yolu yoxdur. Bir-birinizin köməyi ilə öz-özünüzü acılıqdan və ölümdən xilas eləməyə hazırsınızmı? Məlum məsələdir ki, biz özümüzü xilas eləmək üçün çalışmalıyıq. Biz kömək etmək istəyirik, amma bilmirik necə edək. Mən bunun yolunu sizə deyəcəm. Əvvəlcə vergiləri bağışlamaqla. Misirin varlı və sərvətli şəxsləri hər il öz gəlirlərinin bir hissəsini vergi adı ilə hökumətin ixtiyarına verirlər. Biz vergiləri onlara bu şəkildə bağışlayacağıq. Əgər hər kim bir illik vergisini vaxtından əvvəl ödəsə, biz onun sonraki 2 ilinin vergisini almayacağıq. Hər kim bundan sonraki 7 illik vergini ödəsə, biz ondan sonraki 14 illik vergini almayacağıq. Bu lab yaxşı fikirdir. Mən vergini əvvəlcədən ödəməyə hazıram. Bu da bizim xeyrimizədir ki, 7 il az vergi verərik. Həm hökumətin xeyrinə olar, həm də öz çətinliyimizi həll eləyərik. Digər çıxış yolu bundan ibarətdir ki, keçmiş fironların zamanındakı kimi biz başqa ölkələrə hücum eləyib, qonşu dövlətlərin malını qarət eləməklə buğda almaq üçün lazımi sərmayə əldə edə bilərik. Aydındır ki, belə müharibələrdə cəmaat iştirak eləməlidir. Demək istəyirsiniz ki, qıtlıq başlamamışdan əvvəl biz özümüzü döyüş meydanında həlak eləyək? Çox gözəl, çox gözəl. Elə mən də müharibə tərəfdarı deyiləm. Əgər müharibə yolu ilə razı deyilsinizsə, onda özünüz hökuməti buğda almaq üçün lazımi məxaric ilə təmin eləyin. Hər kəs öz gəlirinin 5də 1 hissəsini bu iş üçün ayırmalıdır ki, buğda almaq üçün istifadə olunsun. Əgər gəlirimizin 5də 1 hissəsini verməklə müharibə olmayacaqsa, onda biz hazırıq. Dəfələrlə dövlətin xəzinələrini doldurmaqdan ötürü insanların ölümünə səbəb olan müharibələrdən artıq boğaza yığılmışıq. Yuzarsif, hökümdarın torpaqlarını əkinçilərə bağışlamaqla əslində məbədin böyük qələbəsi üçün şərait yaradır. Amma bir məsələni də unutmamalıyıq. Bu da buğda ehtiyatının yığılmasıdır. Məbədin buğdalarından əlavə bacardığınız qədər çox buğda toplayın. Tez bir zamanda görəcəksiniz ki, Misirin taleyini daha çox buğda ehtiyatı olan kəs idarə eləyəcək. Yəni, baş kahin Yuzarsifin buğda qıtlığı barədə yozumuna inanır? 2 səbəbə görə, bəli. Birincisi budur. Yuzarsifin hökümdarın yuxusunu yozmasından daha yaxşı bir yozum görmədim. İkincisi isə, ağıllı insan heç vaxt ehtiyatı əldən verməz. Onda elə günü sabah öz məmurlarımıza tapşırarıq ki, lazımı qədər buğda alsınlar. Amma gizli və hayküysüz olsun. Əgər məbədin ambarları buğda ilə dolu olmasa,
gələcəkdə məbədin azadlığını necə qoruyub saxlaya bilərik? Yuzarsiflə necə mübarizə eləyə bilərik? Özünün çörəyinə belə möhtac olan məbəd, sözsüz ki, Yuzarsifin qarşısında diz çökməyə məcbur olacaq. Sən qal. Təhlükəli bir işin öhdəsindən gələ bilən bir nəfər lazımdır. Çalış, mənim üçün beləsini tap. Baş üstə, cənab. Bilirəm ki, artıq çox gecdir. Amma yenə istəyirəm ki, məni bu son anlarında əfv eləyəsən. Sənin üçün yaxşı həyat yoldaşı olmadım. Yaxşılıqlarının qədrini bilmədim. Amma sən həmişə alicənab olmusan. Nə olar, bu son anlarında məni bağışla. Biz ikimiz də Yuzarsifə pislik elədik. Kaş ki, Yuzarsif burada olaydı və ondan bizi bağışlamasını istəyəydik. Anının həvəsinə kaş Yuzarsifin Allahına sitayiş eləyəydik. Əgər Yuzarsifi görsən, əgər Yuzarsifi görsən, Putifarın saray mühafizəsinin başçısı cənab Rudamun hüzurunuza gəlmək üçün icazə istəyir.
Hökmdarım cavan Amunhotep sağ olsun. Ordunun əmri və xəzinədarlığın rəisi Misirin əzizi Putifar həyatla vidalaşaraq qərb yoluna tərəf səfər etdi. Putifar böyük şəxsiyyət idi. Misir və onun hökmdarına çoxlu xidmətlər göstərmişdi. Misir ölkəsi qüdrət və əzəmətinə görə onun fədakarlıqlarına borcludur. Bizim tərəfimizdən onun ailəsinə və saray əhlinə başsağlığı verin. Biz onun cəsədinin qərbə aparılma mərasimində iştirak edəcəyik. Misirin qədim adətlərinə görə Putifarın mərasimində onun canişinini təyin eləməlisiniz. Mən öz qərarımı dəfn mərasimində açıqlayacağam. Əmir Horemhop Putifarın canişini olmaq üçün ən layiqli şəxsdir. Onun üçün daha münasib vəzifə nəzərdə tutmuşam. Misirin əzizindən aşağı olan hər hansı bir vəzifə onun şəninə layiq deyil. Deyin mənim kəcavəmi hazırlasınlar. Biz dəfn mərasiminə gedirik. On kisə. Yəni 1000 dibin. Məncə bu az pul deyil. Çox yaxşı puldur. Amma Yüzarsif üçün yox. Mən bunun 10 qat artığını istəyirəm. Əgər razı deyilsinizsə, onda bu iş üçün başqa birini seçin. Cənab! Cənab! Mənim cənab Alik Mahuya yaxşı xəbərlərim var. Putifar öldü? Bir saat əvvəl, bir saat sonra onun dəfn mərasimi keçiriləcək, cənab. Onda səbr eləyək. Əvvəllər də qətlin əleyhinə idim. Daha münasib üsul tapmışam. Öldürmək sonuncu çıxış yoludur. Bugünkü dəfn mərasimində Amunhotep Putifarın canişinini təyin eləməlidir. Əgər Yüzarsifdən başqası olsa, deməli Amunhotep onu kənarlaşdırmağa çalışır. Amma əgər Yüzarsifi onun yerinə seçsə, bizim hələ də ciddi tədbir görməyə imkanımız var. Yüzarsif aradan götürülməlidir. Məcbur olmasaq, bunu eləməyəcəyik. Allahın nəbisinin bayırdakı hadisədən xəbəri var. Cənab Putifar bu dünya ilə vidalaşaraq qərb dünyasına köç elədi. Putifar öldü? Bugün şəhərin böyükləri onun dəfn mərasimində iştirak edəcəklər. Allah Putifara rəhmət eləsin və onun günahlarını bağışlasın. O, yaxşı adam idi. Mən ona çox borcluyam. Mənim üçün çoxlu zəhmətlər çəkib.
şücaətli, qüvvətli əmirdir. O bütün döyüşlərdə Putifarın sağ əli idi. Horemhop məğlub edilməzdi. Döyüşlərdə göstərdiyi şücaət və igidliyinə görə şöhrət qazanıb. Amunhotep Putifarın yerinə Horemhopu seçməlidir. Horemhop Putifarın canişini olmaq üçün ən layiqli şəxsdir. Amma mən onun seçiləcəyinə şübhə eləyirəm. Cənab Amunhotepin fikrindən Yuzarsif keçir. Putifar böyük şəxsiyyət, hikmətli məşvərətçi və layiqli əmir idi. Mən 40 il xidmət göstərməsinə görə onun ruhuna təşəkkür edirəm. O, Misirin əzizi, ordunun başçısı, xəzinədarlıq rəisi məqamına çox bacarıqla əmr elədi. Onun atam 3-cü Amunhotepə və Misir torpağına əvəzsiz xidmətləri unudulmazdı. Mən onun üçün o biri dünyada əbədi rahatlıq və daimi yaşayış arzu edirəm. Bu böyük şəxsiyyətin həyatının son anlarında vücudundan kifayət qədər bəhrələnə bilmədiyim üçün böyük təəssüf hissi keçirirəm. Bugün tanrıların istəyi ilə Yuzarsifin məğlubiyyət günüdür. Ümid eləyirəm ki, Horemhop Yuzarsifi uzaqlaşdıracaq. Misirin qədim adət ənənələrinə görə mən Putifarın dəfn mərasimində onun canişinini təyin eləməliyəm. Mən bu iş üçün Putifarın köhnə dostu, Misir cəmaatının inandığı Yuzarsifdən layiqlisini tanımıram. Mən bugündən Yuzarsifi Putifarın canişini vəzifəsinə təyin eləyir və onu Misirin əzizi adlandırıram. Horemhop da layiqli və qüvvətli əmir olduğu üçün onu ordumuza sərkərdə təyin edirəm. Ümidvaram ki,
Onların hər ikisi Misir idarə eləmək işinin ötəsindən yaxşı gələcəklər. Qədim Misir torpağının günü-gündən güclənməsinə yardımcı olacaqlar. Yüzarsif bir əcnəbidir. Amma Horemhab bu torpağın suyunu içib. Belə çıxır ki, Əmir Horemhab bundan sonra Yüzarsifin göstərişinə əməl eləyəcək? O heç ağıllı seçim deyil. Bunlar öz məqsədlərini həyata keçirmək üçün bura yığışıblar. Potifarın cəsədini yola salmaqla işləri yoxdur. İcazə verin hərəkət eləyək. Qoy bu zəlilər bir-birinin qanını içsinlər. Gedək. Hərəkət eləyirik. Çıxış yolu elə əvvəlcədən düşündüyümüzdür. Nimfer kaptana xəbər elə. Cənab Horemhab. Bu insafdan deyil. Potifarın yerini siz tutmalıydınız. Bəlkə də sizin sözlərinizdə həqiqət var. Amma doğru düşünəndə görürəm ki, mən adi bir döyüşçüyəm. Nə əkinçilikdən başım çıxır, nə də xəzinədarlıqda təcrübəm var. Deməli, etiraf eləməliyəm ki, cənab Amunhotep mənim üçün ən layiqli yeri seçib. Onda siz həm Misir ordusunun sərkərdəsi, həm də saray mühafizlərinin əmiri olmalısınız. Elə bu cürdür. Doğrudan da bu vəzifə ona yaraşardı. Potifar böyük şəxsiyyətidir. Allah ona rəhmət eləsin. Amma onun tərəfindən çox əziyyət gördünüz və uzun illər ömrünüzü zindanda keçirdiniz. Mən hələ də onu dəyərləndirir və qəlbimdə ona qarşı kin saxlamıram. Kaş ki onu cəddim İbrahim Xəlilin dininə dəvət eləyəydim. Allah onu bağışlasın və onu öz lütfüne qərq eləsin. Hərəkət eləyin.
Bu qəm və göz yaşları faydasızdır. Putifarı düşünməli olduğunuz vaxtda onu düşünmədiniz. Onu sevməli olduğunuz vaxt sevmədiniz. Ölümdən heç kim qaça bilməz. Doğrudur, onun ölümündən kədərlənsəm də, məni daha çox ona verdiyim əziyyətlər narahat eləyir. Mən nəfsimə itaət eləyərək zavallı Putifarı çox incitdim. Bütün bunların səbəbkarı Yuzarsif idi. Sizə nə qədər dedim ki, bu sevdadan əl çəkin, o isti yuvanızı dağıdacaq. Amma mənə qulaq asmadınız. Yox, Yuzarsifin günahı yox idi. Onun üçün fitnə fəsad quran mən idim. Günahkar mənəm. Mən həm Putifara pislik etdim, həm də Yuzarsifə. Yuzarsif bir xaricidir, o bizə hökmranlıq eləməməlidir. Yuzarsif Misirdə böyüyüb tərbiyə alıb ana. Bizim müqəddəratımıza da bizdən çox ürək yandırır. Həm də idarə eləməkdə bizim hamımızdan mahirdir. Bəs nə üçün Putifarın yerinə Horimhopu seçmədin? Xanım, Horimhop bir döyüşçüdür. Belə olduğu halda əkinçilik və xəzinədarlıq işlərini bacarmaz. Hökümdar onu sərkərdəliyə bu vəzifənin onun üçün daha münasib məqam olduğuna görə təyin elədi. Siz hamınız kafir olmusunuz. Həm sən, həm ərin, həm də Yuzarsif. Sizin Misirin tanrılarına və Amunun ayininə inamınız yoxdur. Hamınız məbədin kahinlərinin əleyhinə birləşmisiniz. Misirin əzizi cənab Yuzarsif daxil olur. Salam olsun Misirin iqtidar sahibi olan rəhimli hökümdarına. Salam olsun Misirin əzizi hikmət sahibi Yuzarsifə. Hökümdar məni Putifarın canişini seçdiyi üçün ona çox minnətdaram. Allah sizi peyğəmbərliyi kimi ağır bir iş üçün seçdiyi halda, mən Misirin idarə işləri üçün sizdən başqasını necə seçə bilərəm? Siz elmli, tədbirli, müdiriyyəti bilən, mənim inana bildiyim birisi, hikmət və nüfuz sahibisiz. Sizin ləyaqətiniz bunlardan da artıqdır. Sizdən daha layiqlisi varmı ki, Misirin idarə etmə işlərinə və bizi qarşıdakı böhrandan çıxarmaq üçün seçək? Cənab, hökümdarın lütfüne görə minnətdaram. Bu etimadın haqqını düzgün əda edəcəyimə çox ümidvaram. Bu buğdadan neçə kisə var? Təxminən 100 kisə. Yenə də hazırlaya bilərsən? Nə qədər istəsən. Pul olandan sonra buğda tapmaq çətin deyil. Qiyməti? Bu neçə gündə qiyməti artıb. Şəhərin varlılarından çoxu sizin kimi buğda ehtiyatı yığmaq fikrinə düşüblər. Hər kisəsi 50 dibin. Biz hər kisəyə 5 dibindən çox verməyəcəyik. Nə qədər bacarırsan topla və məbədin anbarlarına təhvil verib öz dibinlərini al. Bu da behi. Qalanını təhvil verəndə alarsan. Biz bugün çox yerdə buğda alanların şahidi olduq. Həm kahinlər ehtiyat yığmaq fikrinə,
həm də tacirlər mənfəət toplamaq fikrinə düşüblər. Bəs bu Horemhop nə eyniyir? Niyə bir dəstə ara qarışdıranlara mane olmur? Onlar yaxşı başa düşürlər ki, qarşıdakı döyüş buğda döyüşüdür. Amma mən bir o qədər də bu ehtiyat yığımına qarşı deyiləm. Kahinlər və dövlətlilər buğda ehtiyatı yığmaqla öz məğlubiyyətləri üçün şərait yaradırlar. Əgər biz də düzgün şəkildə buğda ehtiyatı yığsaq, onların məğlubiyyətini tezləşdirərik. Etiraf eləməliyim ki, sizin nə demək istədiyinizi başa düşmürəm. Axı Misirin buğda ehtiyatı kahinlərə məğlubiyyət gətirdiyi halda bizə necə müvəffəqiyyət və qələbə gətirə bilər? Bunun səbəbi saxlanılmasındadır. Onlar buğdanı elə saxlayacaqlar ki, 2 ildən çox davam gətirə bilməyəcək. Beləliklə buğda xarab olacaq. Amma biz öz üsulumuzla buğdanı 7 il saxlaya bilərik. Yüzarsif elə sirlərlə dolu danışır ki, daim bizim müəmma və suallarımız artır. Mən bu vaxta qədər buğda saxlamağın sirrini heç kəsə deməmişəm. Mən bu sirri öz Allahımdan öyrənmişəm. Əgər cənab hökümdar israr edirsə, onda deyə bilərəm. Amma əgər mənə etimadı varsa, yaxşı olar ki, bu sir üstü örtülü qalsın. Mən sizə inanıram. Əgər məsləhət görmürsünüzsə, demək lazım deyil. Mənim arzum Amun məbədinin kahinlərinin, onların axmaq ayinlərinin məğlubiyyətidir. Bu məqsədə çatmağın necə baş verəcəyi sizlikdir. Mən sizi inandırıram ki, qıtlıq və quraqlıq illəri başlayan kimi, kahinlərin və varlıların məğlubiyyəti başlayacaq. Mən hələ uşaqlığımdan Amun və digər məbədlərdəki kahinlərin azğınlıqlarının canlı şahid olmuşam. Günü-gündən də onlara olan nifrətim artmaqdadır. Amunu, Alixmahu kimi kahinləri ilə birgə qüdrət taxtından yıxmayan edək. Rahatlıq tapmayacam. Sizlə əqidəmiz eynidir. Bu məqsədə çatmaq üçün təklif eləyirəm ki, əvvəlcə Amunpərəstliyə dayaq verən sütunları aradan götürəsiz. Sonra isə Amunu. Bu sütunlar 2-dir. Amunun cəmaat arasında olan nüfuzu və məbədin çoxlu sərvəti. Nə qədər ki, bu 2 sütun var, Amun və kahinlər də olacaq. Həmin an çox da uzaqda deyil. Məbədin və tanrıların süqut anı. Alixmahunun kökünə sanıqla kəsmək mümkün deyil. Onların hər yerdə nüfuzları var. Hətta mənim öz anam Tiya xanıma da etibarım yoxdur. Və həmişə də ilk zərbəni ondan ala biləcəyimdən qorxuram. Cənab hökmdar, bu bir mübarizədir. Casusluq və xəbərçilikləri aydın məsələdir. Hətta onlar müxtəlif cinayət və sui-qəsdlərə də əl ata bilərlər. Necə ki, kahinlər yaxın keçmişdə mərhum hökmdara və bütün Firon ailəsinə qəsd eləmək istəyirdilər. Cənab Yüzarsif, məbədin sarayımızdakı cəsuslarına qarşı siz nə tədbir düşünürsünüz? Əvvəlcə biz bu cəsusları tanımalıyıq. Bunların kim olduğunu təqribən bilirik. Daha sonra onları nəzarətdə saxlayıb, lazım olduğu zaman uzaqlaşdırmalıyıq. Yox, mən öldürüb məhv eləməklə razı ola bilmərəm. Cənab Yüzarsifin məqsədi heç də öldürmək deyil. Çünki öldürməyə ehtiyac da yoxdur. Təkcə onları saraydan çıxarmaq kifayət eləyər. Dediniz ki, məbədin saraydakı casuslarını tanıyırsınız? Doğrudur, xanım. Tezliklə onları tanıyacaqsınız. Narahat olmağa dəyməz. Saraydan çıxanda Nimfer kaptana xəbər elə. Səni hardan tapım? Mən həmişə o sarayın ətrafındayam. Göz gəzdirsən, məni görərsən. Münasib fürsət düşən kimi işi bitir. Narahat olmayın. İmkan düşən kimi bunu eləyəcəm. Yaddan çıxarma. Biz bir-birimizi qəti surətdə tanımırıq. Arxayın olun, cənab kahin.